Göygöl Doppler meteoroloji radarının birbaşa müşahidə məlumatlarının təhlili nəticəsində qeyd edə bilərik ki, oktyabr ayının 14-ü saat 10:00 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti hakimdir. Dağlıq ərazilərdə zəif bulut sistemləri izlənilir. Külək məlumatlarının təhlili isə göstərir ki, ərazidə arabir güclənən qərb küləkləri hakimdir. Növbəti 2 saat ərzində də Respublika ərazisində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi gözlənilir.